Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci ilin aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında müvafiq sərəncamının icrası Azərbaycan ordusunda davam edir. Müdafiə Nazirliyindən bildirilib ki, 2020-ci il oktyabrın 30-una dək hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları ehtiyata buraxılırlar. Bu münasibətlə Şuşa şəhərində və digər ərazilərdə yerləşən hərbi hissələrdə ordudan təxris olunan hərbi qulluqçuların yola salınma mərasimi keçirilib. Daha ətraflı xəbərin təqdim etdiyi növbəti materialda.